Bu gün iyunun 6-sında Beynəlxalq Avrasiya Mətbuat Fondunun ofisində Dünya Gənc Türk Yazarlar Birliyinin həyata keçirdiyi və Azərbaycan Gənclər Fondu tərəfindən maliyyələşdirilən Qəlbdəki və Qələmdəki Qarabağ adlı layihə çərçivəsində Qarabağ Türk dünyasının ortaq problemi adlı konfrans keçirildi. Tədbiri giriş sözü ilə açan Dünya Gənc Türk Yazarlar Birliyinin Məsləhət Şurasının başqanı Əkbər Qoşalı qonaqları salamlayaraq belə bir konfransın keçirilməsinin əhəmiyyətindən danışdı. Əkbər Qoşalı Azərbaycan xalqının başına açılan oyunların türk dilli ölkələrin də ortaq problemi olduğunu və onların da diqqətdə saxlamalı olduğunu vurguladı. Azərbaycanın ən gözəl guşələrindən olan Qarabağın işğalının tədbirə dəvət olunan türk dilli dövlətlərin yazıçılarının, jurnalistlərinin, publisistlərin qələmindən yazılaraq həmin ölkələrdə də tirajlanmasının vacibliyini diqqətə çatdırdı. Xocalı soyqırımının hələ də dünya dövlətləri tərəfindən soyqırım kimi tanınmamasına diqqət çəkən Qoşalı, bu sahədə aparılan təbliğatın daha da artırılmalı olmasını vurguladı. Tədbirdə iştirak edən əksər türk dilli dövlətlərin nümayəndələrinə Qarabağ həqiqətlərindən danışan Qoşalı, bu sahənin daima diqqətdə saxlanılmalı olduğunu vurguladı. Bax, bu mənada Azərbaycanın türk dünyasındakı yerini dəyərləndirərkən Qarabağ probleminin mövcud olmasaydı, Azərbaycan türk dünyasında hansı rol oynaya bilərdi, hansı töhfələr verə bilərdi deyə biz Qarabağ problemini türk dünyasının ortaq problemi kimi dəyərləndiririk. Qarabağ yalnız türk dünyasının ortaq problemi deyil, bütün tərəf... Daha sonra çıxış edən Beynəlxalq Avrasiya Mətbuat Fondunun sədri Umud Mirzəyev özünün də Qarabağlı olduğunu diqqətə çəkərək ermənilərin işğalçılıq siyasətinə məruz qaldığından danışdı. Ömür boyu bir qarışqanı belə ayaqlamadığını deyən Umud Mirzəyev, erməni vandalları tərəfindən Qarabağda Azərbaycanlıların başına açılan oyunların bəşəriyyət adına bir ləkə olduğunu qeyd etdi. Umud müəllim, Qarabağın işğalı nəticəsində Azərbaycanın itirilən ərazilərində öldürülən insanların, həmin ərazidə olan tarixi mədəniyyət abidələrindən, tarixi şəxsiyyətlərin heykəllərinin belə ermənilər tərəfindən məhv edildiyini konfrans iştirakçılarının diqqətinə çatdırdı. Bugün o vaxt bizim təşkilatımız münaqişə bölgələrinin, jurnalistlərin, yaradıcı ziyalıların, xalq diplomatlarının səfərlərini təşkil edən və həmin yerlərdən obyektiv informasiyayı yaymaq üçün yaradılan bir qurumdur. Ümumiyyətlə, bu problemlə bağlı burada olan hər kəs bizim Azərbaycanlıların hər biri təşkilat nümayəndələrini görürəm mən burada. Təxminən 30 il, son 30 il demək olar ki, Azərbaycanda hər evdə, hər ocaqda, hər mənzildə bu problemlə bağlı gündəlik söhbətlər gedir, müzakirələr gedir. Çünki bu ağrı, bu acı bizim deməli hər birimizə sirayət edir. Daha sonra Virtual Qarabağ saytının rəhbəri danışdı. Amma buna baxmayaraq, mən hesab edirəm ki, türk dilli dövlətlərin bu informasiya yayılması çox vacibdir. Çünki türk dilli dövlətlərdə Qarabağ haqqında informasiya çox azdır. Mən özüm bir çox türk dilli dövlətlərə səfərlərim zamanı, misal üçün Qırğızıstana səfərlərim zamanı çox qəribə hisslərlə oradan qayıtdım. Və orada universitetdə, məsəl üçün Qırğızıstan universitetində Rus professorları Böyük Ermənistan tarixindən dərs keçirdilər. Və bu çox acınacaqlı fakt idi ki, Qırğızıstanda tələbələr Böyük Ermənistandan danışırdılar və biz orada muzeyi gəzərkən mən məcbur oldum təzədən onlara izah etməyə ki, və bu çox acınacaqlı faktdır və bu fakt onu göstərir ki, bu problem Qazaxıstanda da, Üzbəkistanda da, Türkmənistanda da və digər türk dilli dövlətlərdə var.